Hər vaxtınız xeyir. Ayırba 24-ün efirində peşəkar mübahisəni izləyirsiniz. Bugün müzakirə edəcəyimiz bir çox mövzular var. Həm bugünün mövzusu, eyni zamanda həftə ərzində ən çox gündəmə çıxarılan və müzakirə etdiyimiz mövzudur. Söhbət James O'Brien'in Azərbaycana səfəridir. Səfəri çərçivəsində kifayət qədər mesajlar verildi və ağıllarda bir sual yaranır. Artıq Azərbaycan və Birləşmiş Ştatlar arasında münasibətlərdə istiləşmə müşahidə olunur. Həm bu kontekstə nəzər yetirəcəyi, eyni zamanda biz James O'Brien'in səfəri çərçivəsində verdiyi mesajlara nəzər yetirdik. Xüsusi olaraq görürük ki, Birləşmiş Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasına tələsir və bu istiqamətdə vasitəçilik səylərini bir qədər artırmış olur. Birləşmiş Ştatların bu istiqamətdə ön planda olması iki ölkə arasında, yəni Azərbaycan və Ermənistan arasındakı prosesi mürəkkəbləşdirəcək yoxsa asanlaşdıracaq? Həm bundan danışacaq, eyni zamanda qonşu ölkə İrandakı prezident seçkilərinə nəzər yetirəcək. Artıq 5 iyulda ikinci tur keçiriləcək və diqqətinizə çatdıraq ki, birinci mərhələdə, birinci turda iştirak edən namizədlərdən biri, yəni parlamentin sədri öz seçicilərini Səid Cəlilə səs verməyə çağırdı. Gedişat necə olacaq? İranda vəziyyət dəyişəcəkmi? Hər birindən danışacağıq. Əlbəttə ki, qonaqlarımızın köməyi ilə bugün bizimlə birlikdə siyasi şərhçi Hikmət Baboğludur. Eyni zamanda Ümid Partiyasının sədri İqbal Ağazadə. İqbal bəy, xoş gəlmiş, xoş gördük. Hikmət bəy, xoş gəlmiş, xoş gördük. Qeyd etdiyimiz kimi, siyasi məsələlərimiz kifayət qədər zəngindir. Hər birinə nəzər yetirməyə çalışacağız. Əslində həftə ərzində müzakirəsini apardıq, amma diqqətlə izlənilən məsələ Birləşmiş Ştatlarla Azərbaycan arasındakı münasibətlər düzəlirmi kontekstidir. Əslində James O'Brien'in səfərinə iki istiqamətdə yanaşmağı təklif edərdim. Dediyimiz kimi, biz bilirik ki, ötən il antiterror əməliyyatından sonra Azərbaycan-Ermənistan, daha doğrusu Birləşmiş Ştatlar münasibətlərində bir qədər gərginlik var idi. Bu dekabrda müəyyən bir pik həddini də yaşadı James O'Brien üzərindən, amma son dövrlər Biden tərəfindən gələn məktublarda biz dedik biraz istiləşmə var. Bu istiləşməni həm də James O'Brien'in səfəri çərçivəsində də müşahidə etdik desək yanılmarıq. Qısa cavab istəyəcəyim ilk olaraq Hikmət bəy sizdən bir dəyərləndirməni alıb. Buyurun İqbal bəy. Buyurun İqbal bəy. Təşəkkür edirəm. İstiləşmə mi var? Artıq münasibətlər normallaşır. Amerika Birləşmiş Ştatları Azərbaycan arasında uzun strateji müttəfiqlik var və o müttəfiqlik zaman-zaman fərdlərin verdiyi ayrı-ayrı bəyanatlarla korlanmayıb. Ayrı-ayrı bəyanatlar mətbuatı və ekspertləri fərqli istiqamətdən təhlillər aparmağa məcbur etsə də, genəldə Amerika Birləşmiş Ştatları regionda Azərbaycanı özündən yaxın müttəfiq hesab edir və bütün məsələlərə də bu kontekstdən yanaşır. Baxmayaraq ki, erməni lobbisinin təsiri ilə seçki öncəsi və yaxud da fərqli dönəmlərdə siyasətçilər müxtəlif mesajlar verirlər, seçici rəyi almaq üçün və yaxud da lobbinin könlünü oxşamaq üçün müxtəlif mövqələr qoyurlar. Amma 1999-cu ildən, konkret olaraq İstanbul sammitindən sonra Amerika Birləşmiş Ştatları Azərbaycan arasında bəlli bir strateji müttəfiqlik və maraqların qorunması istiqamətində zaman-zaman addımlar olub. Ondan sonra 97-ci əlavə ləğv olunub, ondan sonra neft kontraktlarının artıq 2004-cü ilin sonu 2005-ci ilə praktik olaraq dövrəyə girməsi və işə düşməsi Bakı-Tiflis-Ceyhanın və s. bu tipli məsələlər və antiterror tədbirlərində də Azərbaycanın istər Əfqanistanda, istər Kosovada, istər İraqda sülh məramlılar tərkibində iştirakı, Amerika Birləşmiş Ştatlarının hərbi qüvvələri ilə Azərbaycanın region və region ətrafı yerlərdə, hərbi təlimlərdə birgə iştirakı Azərbaycanla Amerikanın strateji müttəfiqliyinə dəlalət edir. Bu strateji müttəfiqlik heç kimin əleyhinə olan strateji müttəfiqlik deyil. Azərbaycan bunu özəlliklə yaxın qonşusu Rusiyaya çox açıq göstərdi, mesajını verdi və Azərbaycan öz ərazisindən hətta İrana qarşı belə istifadə üçündə qapılarını açmadı və bunu da region dövlətləri qiymətləndirdi. Bu istiqamətdə Azərbaycan Amerika Birləşmiş Ştatlarının müttəfiq olduğu bir sıra ölkələrdən fərqli siyasət yürütdü. Bir sıra ölkələrdən fərqli demək strateji müttəfiqlik çərçivəsində işlərini sürdürə bildi və bu da qonşu dövlətləri də qıcıqlandırmalı və qonşu dövlətlərlə də strateji müttəfiqlik çərçivəsində nələr edilmişdirsə Amerika Birləşmiş Ştatları ilə də o edildi. Özəlliklə Türkiyə Amerika Birləşmiş Ştatları arasında bu ilin əvvəlində bağlanılan strateji müttəfiqlik sazişindən sonra
daha doğrusu yenilənəndən sonra və orada Cənubi Qafqazda sabitlik və stabillik məsələlərində məsuliyyəti bərabər üzərlərinə götürmək ehtimalı da Azərbaycanın regiondakı maraqlara cavab verən bir siyasət yürütdüyünü bir daha göstərdi. O, Brian'ın Bakıda verdiyi ən önəmli mesaj, Bakının yaratdıqları gerçəkliklər və o gerçəkliklərin sülhə xidmət etməsi. Deyirsiniz ki, artıq Birləşmiş Ştatlar yeni reallığı qəbul etdi. Birləşmiş Ştatlar bu reallığı əvvəldən qəbul edib. Orta dəhliz projesinin içərisində Azərbaycanın rolu, tək Azərbaycanın yox, Azərbaycanla bir yerdə türk dilli respublikaların, Qazaxıstanın, Türkiyənin və Azərbaycanın üçünün orta dəhliz projesinin əsas simaları olduğunu qəbul edib və bu istiqamətdə mütəvadi universal dəyərlər və s. kontekstində verdiyi bəyanatlar isə keçici bəyanatlardır. Onlar strateji müttəfiqlik və yaxud da simit kimi tutaq ki, kongresmenlərin hər hansı bir layihəni, Azərbaycan əleyhinə layihəni, kiməsə fərqli qaydada Magnitski qanunu tətbiq etmək və yaxud da ölkəyə embargo və sanksiyalar tətbiq etmək kimi çağırışlar, ciddi çağırışlar deyil və bunlar heç biri gerçəkləşməyəcək çağırışlardır. Amerika Birləşmiş Ştatları bu istiqamətdə əvvəlcədən strategini bəlli edirdi və diqqət etsəniz, 4 il bundan əvvəl də seçkilər dönəminə düşmüşdü Amerika Birləşmiş Ştatlarında. Bəlkə Amerika Birləşmiş Ştatlarının ilk Qarabağ savaşında, yəni ikinci Qarabağ savaşında, 44 günlük savaşda o tarixi zəfər dönəmi elə Amerika Birləşmiş Ştatlarında keçiriləcək seçkilərlə eyni vaxta düşmüşdü və o dövrdə bir keçici bir dövr kimi qiymətləndirirlər. Amma çoxları qəbul etmək istəmədi ki, bu strategidir. Mən sizin studiyadan, dəfələrlə, efirlərdən Amerika Birləşmiş Ştatlarının regiona, Azərbaycana münasibətini məhz bu kontekstdə olduğunu, məhz bu kontekstdə də Azərbaycanla münasibətlər qurduğunu demişdim. Bundan sonra da davam edəcək. Amerika Birləşmiş Ştatları sülh istəyirmi regionda? Bəli, bugün sülh istəyir. Toqquşan iki maraq var orada. Azərbaycan bu məsələlərdə çalışır, neytrallığını qorusun. Amma Amerika Birləşmiş Ştatlarının sülh məsələsində toqquşduğu iki məqam var. Bunun birincisi, Zəngəzur dəhlizində 10 noyabrda bağlanılan müqaviləyə əsasən Rusiya qoşunları o əraziyə, Ermənistan ərazisində, Azərbaycan ərazisində deyil, Azərbaycan Allah şükür suverenliyindən bu yana artıq ilk dəfədir Azərbaycanın bütün 91-ci ilin oktyabr ayının 18-dən indiyə qədər ilk dəfədə ərazimizdə bir yad əsgər, bir yad işğalçı, bir yad qoşun yoxdur. Və Ermənistan ərazisində isə bugün Rusiya həmin əraziyə nəzarət etmək iddiasındadır. Amerika Birləşmiş Ştatları isə ora nəzarəti öz üzərinə götürmək iddiasında deyil, deyir Ermənistan özü nəzarəti həyata keçirsin. Amma Zəngəzur dəhlizinin açılması məsələsində, kommunikasiyaların əldə olunması və sülh müqaviləsinin bağlanması istiqamətində toqquşan və yaxud da ziddiyyətli hər hansı bir fikir yoxdur. Aydındır. Zəngəzur dəhlizini geniş şəkildə müzakirəsini aparacağım, amma bu sualımı dair sizin də yanaşmanızı istəyirəm. Çünki zaman-zaman Birləşmiş Ştatlardan sanksiya məsələsi də gündəmə gətirilirdi eyni zamanda. Fərqli-fərqli mesajlar səsləndirdi. İndi qıbal bəyin fikrincə, rəsmilərin verdiyi mesajlar, şəxslər üzərində verilən mesajlar bu iki ölkənin siyasətini bəlirləmir. Siz necə düşünürsünüz? Bilirsiniz, Amerika-Azərbaycan münasibətləri daima aktiv və daha aktiv fazalar olubdur. Ən pis vəziyyətdə isə pasiv fazalar olubdur. Yəni, bu münasibətlər başlayandan Amerika-Azərbaycan arasında heç vaxt durğunluq fazasına enməyibdir. Məsələn, biz 91-ci ildən bugünə qədər davam edən Amerika-Azərbaycan münasibətlərinə baxsaq, görəcəyik ki, Azərbaycan daima böyük dəstək görübdür Amerika-Azərbaycandan. Ən birinci, ən böyük dəstəyi də görübdür nə vaxt? 94-cü ildə, sentyabr ayının 20-sində əsrin müqaviləsi imzalanan zaman. Ondan sonraki mərhələdə əlbəttə ki, biz müxtəlif ziqzaqlar olubdur. Azadlığı müdafiə haqqında 9-cu düzəliş ondan əvvəl qəbul edilmişdi. 94-cü ildən əvvəl Azərbaycan torpaqları, 92-ci ilə Azərbaycan torpaqları işğala məruz qaldığı vaxtda. Amma Azərbaycan da daima Amerika Birləşmiş Ştatlarının maraqlarını öz maraqlarından uzlaşdırmağı bacarıbdır və belə demək mümkündürsə, Amerikanın Cənubi Qafqaz və region siyasətində əsas tərəfdaşı ola bilibdir. Bu da nədən ibarətdir? Ən kritik nöqtələrdən biri 94-cü ildən sonra 2001-ci ildə Amerika Birləşmiş Ştatlarının o 200 güllələrə qarşı terror aktından sonra bir antiterror koalisiyası yaratması oldu və Azərbaycan dərhal Amerika Birləşmiş Ştatlarını dedi ki, biz antiterror koalisiyasında Amerika Birləşmiş Ştatlarının yanındayıq. Bu əslində
mühüm bir tarixi İrana, yeni bir tarixi İranın başlanğıcı idi. Amerikanın monopolyar, təşkilatlı dünya nizamı qurmaq cəhdlərinin rəsmi start nöqtəsi idi. İndi bu gün deyirik, ruslar da tez-tez deyirlər, son dövrlə xüsusən bu müharibə 2022-ci ildən başlayan müharibə kontekstində multipolyar dünya nizamı olacaqdır falan, amma o vaxtdan Amerika israrla elə bu gün də müharibələrin bir qismi ondan ibarətdir ki, Amerika tək başına dünya hegemonu olmaq istəyir. Yəni biz hegemon sözünü çox işlədirik, amma hegemon iradəsinin üstündə iradə olmayan deməkdir. Və bu gün də dünyada elə bir ölkə yoxdur ki, hegemon olsun. Yəni Amerika buna cəhd göstərir. Və bu prosesdə şübhəsiz ki, Azərbaycan kimi həm coğrafi baxımdan, həm güc baxımından, həm resurslar baxımından tərəfdaşı əlbəttə ki, Amerika Birləşmiş Ştatları itirmək istəməz. Azərbaycanın ünvanına səsləndirilən dediyiniz o sanksiyalar falan digər məsələlər Amerika icra hakimiyyəti orqanı rəsmiləri tərəfindən nadir hallarda və yaxud bəlkə mən xatırlamıram, bəlkə heç səsləməyibdir. Sadəcə senatla kongresminlər tərəfindən səsləndirilir ki, bu da Amerika Birləşmiş Ştatlarının rəsmi o dövlət siyasətində o qədər də aidiyyatı yoxdur. Şübhəsiz ki, indi Amerika biz bilirik necə ölkədir, orada lobbilər var, lobbilərin fəaliyyəti rəsmidir, icazə verilir. Məsələn, bir lobbist təşkilat deyir ki, sən mənə bu qədər pul götür ki, mənim fonduma, mən sənin falan məsələdə lobbiçiliyini eləyəcəm. Yəni, bu Amerika Birləşmiş Ştatlarında qəbul olmuşdur. Amma bu nə qədər ABŞ-ın ayrı-ayrı ölkələrlə dövlətlər arası münasibətlərinə təsir göstərir. Bu da tamamilə ayrı bir məsələdir. İndi gələk çox uzağa getmədən reallığı qəbul etməyə. Yəni çünki Azərbaycan prezidenti vurğulamışdı Minsk qrupu ölkələrindən sadəcə olaraq Rusiya yeni reallığı qəbul edib. Amerika və Fransanın adını çəkməmişdi. Yəni yeni reallığı qəbul edən ölkələr siyasətində yox idi. Bilirsinizmi? Amerika Birləşmiş Ştatları reallığı əlbəttə ki qəbul edir. Doğrudur. Biz Amerika Birləşmiş Ştatlarının səfirinin Şuşaya səfərə etməməyə şahidlik edib. Bu Azərbaycan ictimai rəyində bir qədər də həssaslıqla qarşılandı, emosional qarşılandı. Bu ictimai rəyində bunda haqlı idi bu mövqeyində. Amma böyük hesabla baxdıqda Amerika üçün belə şeylər çox xırda məsələlərdir. Amerikanın çox strateji maraqları var, qlobal maraqları var. O kontekstdə Şuşada və yaxud Zəngəzur dəhlizində nə olub, nə baş verdi, o qədər də onu maraqlandırmır. İndi bax, məsələ nədən ibarət? Zəngəzur dəhlizində? Yox, Zəngəzur dəhlizində ayrıcə izahat verəcəm. Demək, birincisi, O'Brien'in həm İrmanistana səfəri, həm Azərbaycana səfəri və Amerikanın Cənubi Qafqazda yenidən parlamasının səbəbkarı Azərbaycandır. Çünki bu rolu Fransa oynamağa çalışırdı və Fransa bir tərəfli qaydada heç bir balans gözləmədən Ermənistanla münasibətlərdə özünü önə çıxartmağa çalışırdı və Cənubi Qafqazda Ermənistanı özünü yeni koloniyasına çevirməyə çalışırdı. Azərbaycanın sərt etirazları və Macron Fransasının bütün siyasətini ifşa etməsi nəsə etibarla öyrə gətirdi ki, Amerika yenidən regionda özünü daha rahat hiss etməyə başladı. Əlbəttə ki, beynəlxalq münasibətlər sistemində Fransanın Amerika ilə rəqabət aparması mümkün deyil, xüsusilə də Qafqazda. Heç Avropanın özündə belə Macron dəfələrlə deyib biz Avropa İttifaqı ordusu yaratmalıyıq, dəfələrlə deyib ki, Avropa nəhayət Amerika Birləşmiş Ştatının işğalından qurtarmaq, amma heç nə edə bilməyib. Belə olan halda şübhəsiz ki, Qafqazda da tək başına heç bir addım ata bilməzdi. Amma Azərbaycanın son addımları onu göstərdi ki, demək, bunun üçün daha konfortlu və daha ədalətli mövqe tutmaq üçün Amerikanın bir şansı yarandı. Buna görə də James O'Brien Ermənistana səfər etdi və Azərbaycana gəldi. Ermənistanın səfərində və Azərbaycanın səfərində vaxtım varsa danışım, yoxsa keçin növbəti qonağa. Yəni Zəngəzur dəhlizi ilə geniş danışacağıq. Ona görə Allah qanik şəkildə cavab alır. Şübhəsiz ki, Zəngəzur dəhlizinin açılmasında Amerika Birləşmiş Ştatları maraqlıdır. Bunu açıq şəkildə O'Brien ifadə etdi. Amma hansı şərtlərdə necə? Bunda indi sonraki sualınıza danışaq. Şərtləri danışacağıq. Məsələ bundan ibarətdir ki, Birləşmiş Ştatların hazırda prosesə müdaxiləsi. Yəni biz son dövrlər yenidən aktivləşməsini gördük. Biz bir müddət Azərbaycan və Ermənistan arasında iki tərəfli formatda bu danışıqları getdiyini şahid oluruq. Amma davamlı olaraq açıqlama olsun. James O'Brien'in səfəri, Richard Vermanın səfəri bu çərçivədə verilən açıqlamalar var. Bir qədər ön planı keçdiyini şahid oluruq. Və görünən odur ki, Vaşinqton çalışır ki, tezliklə Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi imzalasın. Vaşinqton tələstirən nədir? Regionda baş verən hadisələr və yeni dünya düzəni baş verən proseslərin hamısının sürətlə həyata keçirilməsini tələb edir. Əvvəla birinci növbədə.
Ukrayna-Rusiya cəbhəsində vəziyyət uzandıqca və orada problemlər həll olunmadıqca postsovet ölkələrinə qarşı Rusiya rəsmilərinin verdiyi mövqi və bəyanatlar bəzən dəyişir. Elə son həftə Zaxarovanın Qarabağla bağlı verdiyi bir Armen Qırqaryana cavab idi əslində. Cavab idi, amma o cavabın içərisində də Azərbaycan torpaqları şübhə altında qalan, onların haqqı, mübarizəsinə, hörmət, qəhrəmanlığına və s. kimi mövqələr ifadə etməsi ondan xəbər verir ki, tərəflər bu region uğrunda yeni savaşa çıxa bilərlər. Oktyabr ayının 26-sında Gürcüstanda seçkilər olacaq. Seçkilər Gürcüstanın taleyini necə müəyyən edəcək? Hansı şəkildə Gürcüstanda seçicilər mövqe ifadə edəndən sonra yeni hökumətin formalaşmasında hansı siyasi kurs qalib gələcək? Bütün bunların hamısı Amerika Birləşmiş Ştatlarını çox ciddi şəkildə narahatlayır və ona görə də bir problemlə, özəlliklə ən böyük Cənubi Qafqazın problemindən, həm də açar problemindən, çünki Azərbaycan Cənubi Qafqaz üçün açar rolu da Azərbaycan Cənubi Qafqazın sözün həqiqi mənasında həm transmilli layihələrin Azərbaycan üzərindən bağlanılması, həm tranzit imkanlarının, həm gələcəkdə orta dəhliz projesinin Azərbaycanın baş rolda olması və Azərbaycanın bu problemlərdən ayırmaq və qonşularla sülh çərçivəsində gələcəyə baxış istiqamətində fərqli yerlərə çatdırmağı düşünür. Buna görə Amerika Birləşmiş Ştatları bu istiqamətdə tələsir. Rusiya müdaxilə ehtimalından da mı tələsir? Rusiyanın müdaxilə ehtimalları var, hər bir dönəmdə var. Bilirsiniz ki, bir neçə dəfə Ermənistan daxilində baş verən hadisələrə Rusiya tərəfindən müdaxilə, kənar müdaxilələr, yəni uzaq müdaxilə cəhdləri oldu, amma bu cəhdlərin hamısı uğursuzluqla nəticələndi. Amma hələ heç kim təminat verə bilmir ki, bu növbəti mərhələlərdə yeni bir dalğa kimi böyüyə biləcəkmi, yenidən aktiv bir faziyə keçə biləcəkmi. Məsələn, Baqrat elə dünən verdiyi bəyanatda deyir ki, biz Sünikdə verdi, səhv etmirəmsə bəyanatda dedi ki, biz yeni mərhələyə keçəcəyik, yeni mərhələdə də fərqli şəkildə indi əsas hədəfimiz Paşinyanın hakimiyyətdən getməsi və bu hakimiyyətin durdurulması məsələsidir. Plan çox açıq şəkildə qoyulub. Əgər əvvəllər bu məsələ üzərindən spekulyasiya edilirdisə, torpaqların delimitasiya və demarkasiya məsələlərində güya Ermənistanın mövqeyinin nəzərə alınmaması, Paşinyanın Azərbaycana güzəşdə getməsi məsələsidirsə, artıq çılpaqlığı ilə hər məsələ üzə çıxıb, bu da Paşinyanın hakimiyyətdən getməsi məsələsidir. Bu, Amerika Birləşmiş Ştatlarında ciddi narahatlayır. Çünki Paşinyandan sonra gələcək qüvvə mütləq və mütləq Rusiyaya meyilli qüvvələr siyasındadır və ya sırasındadır. Amma belə bir fikir var ki, Rusiya artıq situasiyanı qəbul edir. Qəbul etdiyi üçün fərqli bir mövqe sərgiləməyəcək. Yox, Rusiya situasiyanı Azərbaycanla bağlı situasiyanı nə qədər qəbul etsə də ki, Azərbaycan bu reallığı yaradıb. Bunu da nə Rusiya yaradıb, nə Rusiya öz başına qəbul etməyib bunu. Azərbaycan, bilirsiniz, ip üstündə gəzən bir siyasət yürütdü 2020-ci ilin 2-ci Qarabağ savaşından bu yana. Azərbaycan bəzən qıraqdan baxırlar, deyirlər, hə də Rusiyadır, Rusiya ilə razılaşdıq, bununla razılaşdıq. Azərbaycan o qədər çətin situasiyada çıxış yollarını tapdı. Azərbaycan o qədər çətin situasiyalardan Azərbaycanı sağ-salama çıxara bildi ki, bu xarici siyasət sahəsində. Bu, bəzən Rusiyanın özünün təəccübünə səbəb oldu. Hətta hərbi əməliyyatların özündə belə Azərbaycanın bəzi qələbələri Rusiyanın sözün həqiqi mənasında təəccübləndirdi və Rusiya bu proseslərin axırında məcbur olub Azərbaycan mövqeyi ilə razılaşdı. Amma Ermənistan mövqeyində güzəşdə getməyəcək Rusiya. Çünki Ermənistan Rusiyanın Cənubi Qafqazdakı sonuncu qalasıdır. Gürcüstanda Ermənistan yoxdur. Baxmayaraq, Abxaziya və Cənubi Osetiya işğaldadır və orada Rusiyanın tərkibində iki kimi fəaliyyət göstərir. Amma bu Rusiyanı Cənubi Qafqaza gətirmir. Bu Rusiyanı Cənubi Qafqazdayam deməyə əsas vermir. Rusiyanı Cənubi Qafqazdayam deməyə əsas verən onun Ermənistandakı 102-ci ordusudur, bazasıdır və Ermənistanda olmasıdır. Əgər Ermənistanda bu proses Rusiyanın əleyhinə çevrilsə, ki Paşinyan da bu günlərdə bunun anonsunu da verdi ki, biz 102-ci ordunun nə vaxt çıxması ilə bağlı mövqeyimiz olanda hökumət onu deyəcək. Hələlik bizim belə bir fikrimiz yoxdur və biz bunu demirik. Amma əslində bu elə deyirəm demək idi. Yəni diplomatik dildə bunun açması bu idi ki, zamanı çatan kimi deyəcək, o zaman da gələcək.
Və Rusiya bunu Ermənistana bağışlamıyor. Ona görə Rusiya Cənubi Qafqaz siyasətində bu yerdən çəkilsə, Rusiya üçün problemlər yaranacaq. Niyə? Cənubi Qafqaz Respublikalarının, bir dəqiqə vaxtınızı alacağım, Cənubi Qafqaz Respublikalarının demokratikləşməsi və o cümlədən də Avropa Birliyi ilə sərhəd dövlətlərin, post-sovet ölkələrinin demokratikləşməsi Rusiyanın içərilərinə yeni bir dalga keçirəcək. Bu yeni dalga mütləq və mütləq Rusiyanın içərilərində milli azadlıq hərəkatının nəticələnəcək. Rusiya bunu bilir. İmperiyaların bütün dağılma prosesi hamısı belə baş verir. Kənardan gələn təsirlər onun sərhədinə yaxınlaşdıqca sərhəddən içəri keçir və içəridə böyük problemlər yaşanır. Ona görə Azərbaycan probleminin bəzən həll olunmamasını, Cənubi Qafqazda olan problemin İran da istəmirdi, Rusiya da istəmirdi, bir başqaları da. Niyə? Çünki bu dalğa onun içərisinə keçəndə içəridə fərqli şeylər. İranda Güney Azərbaycan məsələsi çıxır, Bəluzistan məsələsi çıxır, Kürdistan məsələsi çıxır, digərləri çıxır. Rusiyada isə saysız-hesabsız problemlər çıxır. Elə dini və təriqət nöqteyi nəzərindən qonşu Şimali Qafqazda baş verənlər nəticə itibarilə milli sferaya keçsə çox ağır nəticələr olacaq ki, bu bir mərhələni artıq yaşayıb və onu heç kim unutmayın. Və o mərhələni deyirsiniz ki, yaşayıb və yaşayacaq. Bu məsələ ilə bağlı sizin də mövqeyinizi almaq istəyirəm. Rusiya faktoruna xüsus olaraq toxundu Qıbal Bey, qeyd etdiyimiz kimi Amerikanın narahatlığı ondan ibarətdir ki, Rusiya yenidən prosesə müdaxilə edə bilər və bir qədər tələsməsini görür. İndi maraqlı məqam ondan ibarətdir ki, Birləşmiş Ştatların belə tələsməsi, Birləşmiş Ştatların bu istiqamətdə bir ön plana çıxması, iki tərəfli bir danışıq var idi Azərbaycan Ermənistan arasında. Bu prosesi bir qədər çətinləşdirəcək yoxsa daha da asanlaşdıracaq artıq? Deməli, məsələ belədir. James O'Brien Ermənistanda səfərdə olanda iki mühüm məsələyə toxundu. Onlardan biri Zəngəzur dəhlizinin açılması, ikincisi Zəngəzur dəhlizinin əhəmiyyəti ki, Süveyş kanalından müqayisə elədi. Üçüncüsü, ən qısa müddətdə açılması bu məsələnin bir tərəfi. Yəni, həm tarixi pəncərə, tarix fürsət pəncərəsi var, əhəmiyyəti böyükdür. Üçüncüsü, demək, sülh müqaviləsinin bağlanması və nəzarətin kimin nəzarət altında olması məsələləri nə toxundu James O'Brien. Mənə elə gəlir ki, burada məsələ nədən ibarətdir? Məsələnin çox dərin kökləri var Amerika Birləşmiş Ştatları üçün. Birincisi, tarixi fürsət dəyəndə James O'Brien nəzərdə tutur ki, biz Böyük İpək yolunun orta xəttinin Rusiya ərazisindən keçmədən Trans-Xəzər nəqliyyat dəhlizi vasitəsilə Avropaya doğru ötürə bilərik. Bax, burada tələsməyin birinci səbəbi budur. Yəni, Rusiyanın sərhədlərindən keçmədən, Rusiyanın ərazisindən keçmədən yeni bir beynəlxalq nəqliyyat dəhlizi yaratmaq bu bir. İkincisi, mən elə gəlir ki, Amerika Birləşmiş Ştatlarından Çin arasında bu məsələdə müəyyən razılaşma artıq var. Var. Doğrudur. Bəzən bizə elə görünür ki, Çin Rusiyanın tərəfdaşıdır. Amma potensial baxımdan Rusiya ilə Çin ən böyük düşmənlərdir bir-birinə. Çünki hələ Sovet dövründən, SSR dövründən Çinin Rusiyaya ərazi iddiaları var. Çin deyir ki, bütün şimal bölgələrimiz boşdur, biz ora yerləşməliyik, Amur çayı hövzəsindən getməliyik və bugün Sovet Rusiya Federasiyası ərazisində 10 milyondan çox Çinli artıq yaşayır, az qala vətəndaşlıq hüququnda yaşayır, bu belə. Və bunun üzərində mən istəyirəm, bax, bugün baş verən bir hadisəni gələk. Xi Jinping, Çin Xalq Respublikasının sədri elə deyirlər. Türkmenistana səfər. Tacikistana, Qazaxıstana səfər edir və bəzən bu bir dost səfəri kimi görünə bilər. Amma nəzər olmaq lazımdır ki, Orta Asiya son 200 ildə Rusiyanın, 250 ildə Rusiyanın arxa baxçası olubdur. Yəni, ora kiminsə səfəri istər-istəməz Rusiyada qıcıq doğurur. Demək, söhbət nədən gedir onda? Söhbət ondan gedir ki, ABŞ-da bu qənaətə gəliblər ki, artıq Rusiyanın ən zəif dövrüdür. Bu dövrdə mənim əldə etdiklərim mənə qalacaqdır və Rusiyanın nüfuz dairəsi daha da məhdudlaşacaqdır. Necə ki, Şərqi Avropada məhdudlaşdı, gəldi, çıxdı artıq Ukrayna ərazisində. Ondan sonra şimaldan məhdudlaşa gəldi, Norveç, İsveç, Finlandiyaya qədər gəldi, çıxdı. Hansı ki, bir tutaq ki, 10 il bundan qabaq desəydilər ki, Finlandiya NATO üzvü olacaqdı, heç kəsin ağlı kəsməzdi. Beləliklə, Rusiyanın ətrafında çəmbər daralır və nəhayət Orta Asiya ölkələri də bunun nüfuzundan çıxdıqdan sonra çox maraqlı bir hadisə verəcək, baş verəcək. Bu nədən ibarətdir? Əgər belə olacaqsa və İqbal müəllimin dediyi ehtimal etdiyi o məsələlər də baş verəcəksə ki, bu da böyük ehtimaldan müəyyən vaxt
zaman kəsimində mümkün ola bilər. Onda bəşər tarixində, xalqların mübarizə tarixində tamamilə yeni bir hadisə baş verəcəkdir. Çinlə Avropa üz-üzə qalacaqdır. Çünki mövcud olduqları dövrdən bəri heç vaxt Çinlə Avropa üz-üzə qalmayıbdır. 18-ci əsrə qədər, 19-cu əsrin əvvəllərinə qədər daima ortada böyük bir Türk imperiyası olub. Hunlar olub, Xəzərlər olub, Çingizlər olub, Teymurilər olubdur. Yəni, bir növ buffer zona olaraq Avropanı Çin istilasından Türklər xilas ediblər. Hazırda da bu funksiyanı Rusiya yerinə yetirir. İndi əgər belə olacaqsa, sərhədlər daralacaqsa, onda çox maraqlı bir hadisə ilə biz üz-üzə qalmış olacağıq. Avropa buna hazırdır mı? Mən inanmıram ki, Avropa hazırdır. Bu mövqədə Avropa uzacaqdır. Demək, onda Avropanın mövqeyini öyrənməyə çalışaq. Avropaya bu ortada elə bir buffer zona lazımdır ki, yenidən tarixi sipər rolunu oynasın. Mən elə gəlir ki, Amerika strategiləri bunu çox dərindən təhlil edirlər və yenə tarixi tarixi gerçəkliklər üzərindən yeni reallığı qurmağa çalışırlar. Bu da Türk faktorudur. Ona görə bəzən Türk Dövlətləri Təşkilatının Zəngəzur dəhlizindən keçməsi, ona üzv olan ölkələrin daha doğrusu, burada bir müəyyən iqtisadi coğrafiyanın, mədəni coğrafiyanın, milli etnik coğrafiyanın, dini identik coğrafiyanın mövcud olmasına Amerikan loyal yanaşması məncə bununla bağlıdır. Çünki əks təqdirdə Çin uda-uda, Çin əcdahası uda-uda gedəcəkdir. Bütün ortadakı o balaca dediyimiz, Sibirdin balaca Türk faktoru və s. Burada bir Türk faktoru güclənməlidir. Buna görə mən düşünürəm, bax, bu kontekstdə kommunikasiyaların açılmasını və demək, Zəngəzur dəhlizinin açılmasını bu şəkildə əhəmiyyət verərək üstünü basa-basa obrayın ifadə etməsi ki, bu çox mühüm bir demək, nəqliyyat kommunikasiya vasitəsi olacaqdır. Həm də bununla əlaqədardır. Ona görə də əlbəttə ki, istəyir və görünür Ermənistandan əldə olunan razılaşmalardan sonra Amerika geri qayıtması, James O'Brien'in yenidən təqribən 10 gün sonra Azərbaycana qayıtması və burada da eyni əhəmiyyətli mesajları verməsi bundan xəbər verir. Amma məsələ, bir məsələ var ki, mən düşünürəm ki, Rusiya bunun asanlıqla razılaşmayacaq. Çünki 10 noyabr 2020-ci ildə imzalanan üç tərəfli bəyannamədə dəhlizə nəzarətlə bağlı konkret maddə var. Bu, ruslar olacaqdır. Amma əgər belə olmazsa, Rusiya buna nə dərəcədə müqavimət göstərəcək, bunu ölçmək lazımdır və yaxud göstərə biləcək. İndi baxın, tələs, deyirsiniz, iki dəfə, üç dəfə isrardan soruşsun, niyə tələsir, niyə tələsir? Tələsmənin başqa bir səbəbi, hörmətli İqbal Məmdov məsələyə toxundu, dedim, Gürcüstan faktorudur. Baxın, Gürcüstanda Avropa yavaş-yavaş sıxışdırılır. Cəmisi 3 ay bundan əvvəl demişdilər ki, namizədli statusu veririk Gürcüstana, verdilər və s. Birdən-birə nə baş verir? Tamamilə fərqli proseslər baş verir. Mənə elə gəlir ki, Şimali Osetiya və Abxaziya ilə bağlı Rusiya bir qədər loyal mövqe nümayiş elətdirsə ki, bunun ilkin əlamətləri var. Şimali Osetiya çalışdı ki, birləşsin Rusiya, Rusiya bunu rədd etdi. Hər hansı bir formada, formal olaraq belə, formal olsa belə, Gürcüstanla bunların sərhədlərini əlaqələndirilib əvvəlki statusa bənzər və yaxud ondan daha yüksək statusda bunlara bir muxtariyyət və yaxud hansısa bir şərtlərlə formal olsa da belə, Gürcüstanın xəritədə ərazi bütövlüyünü bərpa etməsini gürcülər çox böyük nailiyyət hesab edəcəklər və bunun üçün hər şey hazırdırlar. Avropa İttifaqı ilə münasibətləri pozmağa da hazırdırlar. Təsadüf deyil ki, Amerika Birləşmiş Ştatları həyəcan təbliğ çalır ki, artıq Gürcüstan rəsmilərinə biz sanksiyalar tətbiq edirik və s. və s. Belə olan halda nə baş verəcək? Rusiya yenidən Qafqazda güclənəcəkdir. Amma indiki vəziyyətdə dəhliz açılsa, Amerika Birləşmiş Ştatları Gürcüstana təzyiq üçün əlavə rıçaqlar əldə etmiş olacaq. Bu nədir? James O'Brien açıq dedi. Dedi ki, bir yolumuz var. Azərbaycandan Trans-Xəzər kəmərindən gələn yük daşımalarının Gürcüstan Qaradəniz üzərindən ikinci yol dedi ki, Ermənistan Türkiyə üzərindən. Baxın, artıq bu Gürcüstanı demiyoruz. Bu nədir? Bu hazır mövcud olan kommunikasiyadır. Bax, bu SSRİ dövründə Türkiyə gedən dəmir yolu bizim mənim doğulduğum rayonun Ucqar kəndləri var, aşağı Oxçuoğlu kəndi vardı, Bacıoğlu kəndlərinin arasından girirdi Türkiyəyə. Yəni bu o dəmir yolunu bərpa eləmək çox asandır. Yüklərin daşınması. Mən elə gəlir ki, nə Azərbaycan, nə Türkiyədə buna etiraz etməzlər. Əgər Zəngəzur dəhlizində Azərbaycanın şərtləri təmin olunarsa, bir də buna görə tələsir. Əks təqdirdə
müharibənin aqibəti fərqli şəkildə olarsa Şərqi Avropada Rusiya-Ukrayna müharibəsi artıq bu şanslar itəcəkdir. Tələskənlik bax buna görədir. Aydın. Məsələn, maraqlı bir məqama toxundunuz. Bu istiqamətə getmək istəyirəm Zəngəzur dəhlizi ilə bağlı. Əslində ötən gün müzakirə eləyəndə bir qonağı da bu fikri səsləndirdi ki, indiki halda biz bilirik, Birləşmiş Ştatlar istəmir ki, həmin əraziyə Rusiya nəzarət etsin. Faktik olaraq açıqdır. İndi Amerika özünü nəzarət etmək istəyir və yaxud Amerikanın nəzarətində olan hansısa bir təşkilatın nəzarət etməsi faktoru var. Amma əgər Bakı da bununla razılaşarsa, Bakının öz istəyi var. Azərbaycana keçid maneəsiz təmin olunsun. Bu istəyə əgər təmin olunarsa və həmin yolda da artıq Ermənistan tərəfindən Rus sərhədçilərinin nəzarət edilməsinə, etməsinə Azərbaycan tərəfi etiraz etməsə, yəni bu artıq Azərbaycan həm də Rusiya meydan oxuması kimi təqdim olunur. Azərbaycan bu məsələlərdə neytraldır, mövqeyini açıq qoyur. Azərbaycanın məsələsi istəyir 10 noyabr sazişi çərçivəsində, istər qeyri formatda dəhlizin açılmasıdır. Zəngəzur dəhlizinin açılmasıdır. Biz Ermənistan əvəzinə, Azərbaycan tərəfi bunu dəfələrlə diplomatik dillə tərəflərin hər birinə başa salıb, Rusiyaya da başa salıb, Amerika Birləşmiş Ştatlarına da, Ermənistana da ki, Ermənistan ərazisində hansı ərazini kim qoruyur, bizim üçün heç bir əhəmiyyət zadı yoxdur. Bizim üçün fərqi yoxdur. Biz orada yəni 9-cu bəndi təkid. 9-cu bəndi yox. Azərbaycan indi artıq 10 noyabr sazişindən danışmır. Əslində Azərbaycan çox rahat şəkildə bildirir ki, mənim üçün 10 noyabr sazişi yoxdur. Mənim üçün reallıqlarla bağlı Zəngəzur dəhlizi məsələsi var. Bu açılmalıdır. Olmayacaqsa mən tarixə istinad edəcəm. Azərbaycanın mövqeyi. Amma Azərbaycan qətiyyətlə, bəzən çox təəssüf edirəm ki, ekspertlər, siyasi şərtçilər bu məsələlərdə biz 10 noyabr sazişini, filan bəndlərini, 10 noyabr sazişi bizim xeyrimiz olan saziş deyil. Bugünkü reallıqda. 10 noyabrda xeyrimiz olan saziş ola bilərdi. Bugün 10 noyabr bizim saziş deyil. 10 noyabr bizə heç nə vermir. Üstəlik də 10 noyabr sazişinin bütün bəndləri artıq pozulubdur. Əvvəlindən bəri bugünə qədər pozulub. Yəni 10 noyabr sazişi yoxdur orada da. Azərbaycan üçün indi Cənubi Qafqazın reallıqları var. Bir də Azərbaycan üçün fərqli bir şey var. İri dövlətlərin, bayaq Hikmət müəllim toxundu bəzi məqamlara. Növbəti mərhələdə Çin-Amerika Birləşmiş Ştatları rəqabəti. Dünyada iri güclər zaman-zaman özlərinə rəqib yaradırlar və o rəqibliyin də üzərində dünya hegemonluqlarını, yəni özündən üst qüvvə olmadığını təmin etmək üçün bir siyasət gerçəkləşdirdilər. Növbəti mərhələdə Amerika Birləşmiş Ştatlarının konkret rəqibi Çin olacaq. Rusiyadan sonra. Çindən 3 lojistik imkan var çıxış üçün. Bir, Qırmızı dəniz vasitəsilə, iki nəzarətdədir. İki, Rusiya-Belarusiya dəmir yolu quru xətti. Avropaya gedir, indi o embargo tətbiq olunub, ora bağlıdır, faktik olaraq düzdür. Çindən çıxan yüklərin xeyli hissəsi hələ də oradan daşınır, amma bununla belə nəzarətindədir və sabah hakimiyyət dəyişikliyində də bir bilavasitə nəzarətində olacaq. Üçüncü yol orta dəhlizdir. Qazaxıstan, Çin, Qazaxıstan, Azərbaycan, Türkiyə, Aralıq dənizi və Avropa. Bütün müharibələrdə, bütün savaşlarda, İstər yaxın savaşlarda, istər uzaq savaşlarda, yəni təmasların yaxın və uzağın. Hər kəs birinci növbədə lojistik imkanları əldə etməyə çalışır. Bu, Amerika Birləşmiş Ştatları üçün də olduqca vacib bir məsələdir. Bütün Çindən çıxabacaq yolların hamısı onun nəzarətində olsun. Siz Amerika Birləşmiş Ştatlarının 1700-ə yaxın bazalarının 800-ə yaxını Çin və Çin ətrafındakı bölgələrdədir. Bu, ondan xəbər verir ki, növbəti mərhələdə hədəf mütləq və mütləq Çin olacaq. Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatlarının bu etapda bir savaşı var. Savaş Fransanın şıltaqlığına, dırnaq arası, deyək, qarşıdır. Fransa Avropa Birliyini özünün rəhbərliyi ilə müstəqil güc mərkəzinə çevirmək istəyirdi. Amerika Birləşmiş Ştatları dedi ki, siz Avropalıları sevirik, siz bizim qardaşımızsınız, lakin müstəqil güc ola bilməzsiniz, yanımızda dayanacaqsınız. Yanımızda biz sizə gərəkilən hər bir şəraiti yaradacaq. Lakin müstəqil olmağa çalışsanız, biz bütün bunların hamısını qarşısına alacaq. Bəzən aprel ayında Macronun həm Çinə səfəri, həm təyyarədə verdiyi müsahibə, açıqlama, ondan sonra Afrika ölkələrində, müstəmləkə ölkələrində başlanan proseslər, Kalidoniyada başlanılan proseslər, hamı hər şeyə biraz da təsadüfü baxır. Qırmızı dənizdə bağlanılan yollar və vurulan zərbələr.
Dünyada təsadüfi bir şey yoxdur. Heç bir şey təsadüfən səndə məhusilər ora atdı, Qırmızı dənizdə problem yaşandı, təsadüfən burada yol bağlandı, təsadüfən bu hadisələr oldu, siyasətdə belə şey olmur. Hər şey dəqiq hesablanır, dəqiq işlənir. Ölkə başçılarının ki, bu prosesi biz qədərimizi yaşayacaq qədər böyük, amma qədərimizi dəyişdirəcək qədər böyük deyilik. Biz qədərimizi yaşayacaq qədər böyük. Azərbaycan bu proseslərdən hər şeyi hiss etdi, duydu və zamanında mənafeyini, qazancını götürməyi bacardı. Azərbaycanın gücü bunda oldu. Azərbaycan bu istiqamətdə fitri bir nümunə qoydu ortalığa. Bütün proseslərdən, istər Cənubi Qafqaz ətrafında, istər böyük Orta Doğu prosesində, istərsə də dünyada baş verən yeni şəkilləndirmə və dəyişdirmə prosesində Azərbaycan maraqlarını götürə bildi. Yaxşı, İqbal bəy, bir məsələyə cavab axtarmaq istəyirəm. O zaman biz deyirik ki, dəhlizlər uğrunda, yollar uğrunda, kommunikasiya uğrunda savaş gedib və bugün müasir dövrdə də gedir. Həmin yolda regionun iki ölkəsi, Rusiya və yaxud İran, istəmədiyi qeyri-regional ölkələrin nəzarətində olması prosesi çətinləşdirməyəcək. Bizim üçün təhlükədirmi? Bizim üçün birinci bir məsələni deyim. Amerika Birləşmiş Ştatları bayaq qeyd etdiniz ki, danışıqlarda bu cür iştirak etmək Amerika Birləşmiş Ştatları yenə də uzaq təmaslara üstünlük verir. Yenə də bütün hüquqları Ermənistandan Azərbaycanın birgə iki tərəfli danışıqlarından və iki tərəfli müqavilə imzalamasında görür və özünü vasitəçi kimi təqdim etmir. Sadəcə alqışlayır və mesaj, yüngül mesajlar verir. İran və Rusiya bu istiqamətdə Azərbaycan üçün, region üçün problem yarada bilərmi? Böyük mənada yaradar, əgər Rusiyanın əvvəlki gücü olsaydı, İranın əvvəlki gücü olsaydı. Lakin bugün şərtlər, biraz dünya şərtləri də dəyişib. Bu ölkələrin, xüsusilə İranın və Rusiyanın əli olduqca zəifləyib. Niyə? Zəifləməyinin birinci səbəbi. Məsələn, Azərbaycana təhsil imkanları üçün həmişə bir Qarabağ var idi, bir işğal olunmuş torpaqlar var idi, bir nəzarətsiz ərazi var idi. İran da orada toynadırdı, Rusiya da toynadırdı. Bugün Azərbaycan üçün yoxdur. Demək, dünən bizim vasitəmizlə proseslərə təsir edənlər, bugün bizim vasitəmizlə edə bilmirlər. Çünki bizə təzyiq edəndə biz məcbur iduq dedikləri ilə razılaşaq. Amerika Birləşmiş Ştatlarına bu cür təzyiq etmə imkanları yoxdur. Ona da diqqət etsək ki, Ermənistanda da Paşinyan hökuməti bu məsələdə Rusiyanın və İranın mövqeyindən daha çox Amerikanın mövqeyini nəzər alır. Demək ki, təsir etmə imkanları minimum enib. Məsələ, daxildə Baqrat kimilərin vasitəsilə təsir etməkdən və ən son kritik addım kimi ki, bunu beynəlxalq hesabatlarda, ekspertlərdə qeydilir, ən son hətta 102-ci ordunun hərbi müdaxiləsi də ola bilər. Yəni, təsirlər bu olar. Amma bugünkü mərhələdə Rusiyanın ən böyük vəzifəsi və ən böyük istəyi, ən böyük amalı arzusu 45-ci ilə qədər bağlanılan müqavilə çərçivəsində 102-ci ordunu Ermənistanda saxlamaq və Qafqazdan çıxmamaq. Çünki proses sürətlə Rusiyanın Cənubi Qafqazdan çıxmasına gedir. Baxın, 2020-ci ilin 10 noyabrda bağlanılan sazişdən sonra cəmiyyətin böyük bir qismi Rusiyanın hətta 2025-ci ildə çıxmayacağı qənaətindəydi. Cəmiyyət, niyə? Ona görə yox ki, onlar Azərbaycan hakimiyyətini bunda suçluyurdular ya digərlərini. Yox, Rusiyanın xislətini bilirdilər. Rusiya girdiyi yerdən çıxmayıb. Çıxmayıb, heç bir zaman çıxmayıb. Gəldi məsələ elə bir kritik yerə çatdı ki, Rusiyanın Azərbaycandan çıxmamaq kimi bir lüksu şansı qalmadı. Biraz Azərbaycanın özünün bacarığı və istedadı, biraz regional proseslər, biraz Türkiyənin dəstəyi və aparılan siyasətin düzgünlüyü nəticə itibarilə Rusiyanın regiondan çıxmağa, həm də hər iki regionda, Ermənistanda və Azərbaycanda olmaqla heç birini qorumamaq kimi, hər ikisini özünə düşmən etmək kimi bir siyasətdənsə, həm də Türkiyəni bunun arxasına almaqdansa, çıxıb bir yerdə sabit yerini qorumaq siyasətinə üstünlük verdi. Maraqlı yanaşmadı. Bir məsələyə aydınlıq gətirir elə dəhlizlə bağlı. Ötən gündən etibarən James O'Brien səfərindən sonra həm Rusiyanın siyasi dairələrində belə bir fikir səsləndirildi ki, Tiblisi-də aprelin sonunda müəyyən bir görüş keçirilib Türk və erməni ekspertlər arasında Azərbaycan qazının Ermənistana satılmasının qarşılığında Mehridən eksterritorial dəhlizin verilməsi məsələsi razılaşdırılıb. Bugün isə belə bir informasiya səsləndirildi ki, əslində Zəngəzur dəhlizi istiqamətində yeni bir mexanizm olacaq. Həmin mexanizm də ondan ibarətdir ki, qərb ölkələrinin iştirakını əsaslandıran bir qeyri-hökumət təşkilatı nəzarət edəcək. Yəni, biz deyirik,
Rusiya, İran imperiya olan ölkələrdir. Onların öz maraqları var. Vəziyyəti gərginləşdirə bilər. Amerika bir qədər uzaqda, amma Amerika da öz marağını ortaya atır. Necə bir mexanizm bu Cənubi Qafqazda vəziyyəti gərginləşdirməyəcək? Mənə elə gəlir ki, hazırda müzakirə olunan və real görünən məsələ bir dövlət şirkətinin idarə etməsidir Zəngəzur dəhlizini. Bununla bağlı məndə olan məlumata görə bir İsveçrə şirkətindən danışıqlar aparılır. Bunun üstündə dayanılıbdır. Ən son bu şirkət Avropanın bir sıra ölkələrində həm dəniz, həm quru sərhədlərlə bağlı belə bir xidmət həyata keçirir. Bu məsələnin bir tərəfi. İkincisi, Tbilisidə görüş keçiriləcək. Nəticə etibarilə burada da bir eksterritorial bir dəhliz olacaqdır. Buna Ermənistan cəmiyyəti hələ hazır deyil. Paşinyan hakimiyyəti üçün də çox riskli qərar olar bu. Bu da məsələnin ikinci tərəfi. Üçüncü tərəfi bir var situativ vəziyyət və situativ qərarlar. Bir də var strateji vəziyyət və strateji qərarlar. Rusiyanın da, İranın da Azərbaycana münasibətinin paradiqmal fəlsəfəsi, strateji yanaşması birisi nədir? Azərbaycanın mümkün birləşməsinin qarşısını almaq, ona görə də sona qədər biz müqavirətlə üzləşəcəyik, ona qədər sona qədər Azərbaycana qarşı biz dərin qatlarda Rusiya-İran ittifaqını görəcəyik. Hər ikisi üçün və eyni zamanda Ermənistan üçün, eyni zamanda Gürcüstan üçün bu çox qorxulu bir senaridir ki, birdən Azərbaycan birləşər. Yəni, bax, bunu unutmaq olmaz. Qalan digər məsələləri əlbəttə ki, nə cür desəniz təhlil eləyək, nə cür deyəsəniz deyək. Amma bu faktoru unutmadan, ona görə də Zəngəzur dəhlizinin bugünə qədər açılmamasının əsas səbəbkarlarından biri İrandır. Hətta baxmayaraq ki, Rusiya ilə mənafələr toqquşdu, vaxtında bu dəhliz açılsaydı dərhal isti-isti, Rusiya, demək, Federal Kəşfiyyat İdarəsinin sərhəd qoşunları oraya yerləşdirilsəydi, artıq bugünkü hadisələrdən biz danışa bilməyəcəyik. Nə Amerika gələ bilməyəcəyik, nə digər plan. İran bunun əleyhinə getdi. Baxmayaraq ki, Rusiya çox israr etdi. İran buna razılıq vermədi. İran dedi ki, bizim ölüm-dirim məsələmizdir. Çünki İran hesab edir ki, bu artıq Azərbaycanın birləşməsi deməkdir. Yəni, ona görə, görün, Rusiya da bununla bir növ razılaşdı, yəni güzəşdə getdi. Amma nəticədə nə oldu? Güya ki, bu Rusiya-İran ittifaqını gücləndirəcəkdi, amma bəlli oldu ki, artıq tamamilə əks situasiya yaranır. İndi baxın, gəlin burada Azərbaycanın rolunu, Azərbaycanın mövqeyini və Azərbaycanın strateji düşüncə tərzini, strateji diplomatiyasını analiz edək, görün nə qədər böyükdür. Bax, Azərbaycan neynədir? Dərhal dedi ki, yaxşı, mən İran üzərindən yol çəkirəm, adında qardaşlıq yolu qoyuram, dostluq yolu qoyuram, gördünüzmü? Bu situasiya bəlkə uzun müddətli perspektivdə bizim lehimizə oldu. Doğrudur, biz çox emosional yanaşırdıq, deyirdik, dərhal sərhəd açılsın falan filan, amma görürsünüz ki, necə yeni şərtlər yaranır. Əgər ora Rusiya Federal Kəşfiyyat İdarəsinin sərhəd qoşunları gəlsəydi, bu elə bil ki, 102-ci bazadan Ermənistan arasında olan o hərbi birləşmələrin mövcudluğundan daha effektiv bir mövcudluğu. Bu həm də Azərbaycan üzərində təzyiq olacaqdı, həm də Ermənistan üzərində təzyiq olacaqdı. Ona görə də hadisələrin bu sinirlərin inkişaf etməsinin alt qatlarını, dərin qatlarını biz bilmirik. Bu öz-özünə mi baş verdi, yoxsa necə baş verdi və s. Ona görə də mən düşünürəm ki, Azərbaycanın bu proseslərdəki rolu çox uzun müddətli strateji perspektivlərə hesablanıbdır. Mən düşünmürəm ki, elə dərhal, əlbəttə ki, biz eksterritorial istəyirik. Yəni, necə ki, və bunun analogları da var, məsələn, Rusiyanın Kaliningrada çıxışı və s. Yəni, belə bir şey, məncə, buna nail olunacaq. Hətta mənə elə gəlir ki, bəzən, bu mənim öz fikrimdir, heç bir mənbə istinad eləmədən deyirəm, hətta bu 42 kilometrlik yolda dağların altından keçən tunel çəkilməsi lazım gəlsə belə Azərbaycan o tuneli çəkəcəkdir. Mən o reliefi çox gözəl tanıyıram. Dəfələrlə bu Zəngəzur dəhlizi dediyimiz dəhlizlə mən İrəvan-Bakı poezindən tələbə olanda az qala hər ay gelib gəlmişəm. Yəni o yolu gəlirdi, Ordubaddan keçirdi, Kötam kəndi sonuncu stansiyacısı, oradan gəlir, indi Abad dediyimiz oradan çıxıb belə gəlirdi. O tərəfdən də Sədarətdən gəlir bir şeyə görürdü. Yəni çox darıxdırıcı və çox dar bir yoldur. Çılpaq qayalardı, üstündə ot da bitmiş. Bəzi yerlərdə hətta dəmir yolunun üzərinə daşlar düşməsin deyən, orada elə əslində tunellər tikilibdir belə.
çoxsaylı belə tunellər var. Tez-tez tunel deyil. Dağ dəşilməyibdir. Dağdan kənarda qayaların sürüşməsinin, dəmir yoluna düşməsinin qarşısını almaq üçün tikilib betonla. Bəli, örtüklər düzəldiblər belə. Yəni bunlar var. Ona görə də, yəni bu nə qədər şeydir? Əgər biz Murovun altından bu gün 12 kilometr yarım bu tərəfə 12 kilometr, 40 kilometr ilə 25 kilometr ilə 2 o qədər bir tunel tikmək lazım. Yəs Azərbaycan bunu edəcəkdir. Ona görə də mənə elə gəlir ki, bunun başqa çıxış yolu yoxdur və 2028-ci ilə qədər bu tamamlanmalıdır. Türkiyə tərəfindən artıq verdiyi bir tarix il var idi. Bunlar da belə bir tarix verirlər və demək, ona görə də bax, bugün mənə elə gəlir ki, artıq İran da buna mane ola bilməyəcəkdir, Rusiya da buna mane ola bilməyəcəkdir. Nəticə itibarilə axın gəlir, çox güclü bir tələbat var. Yəni, mən yenə qayıtmaq istəyirəm Çin Xalq Respublikasının sədrinin ortası ölkələrinə, səfərinə və nəhayət Azərbaycanla Türkmənistan arasında Transxəzər kəmərinin çəkilməsindən bağlı bu gün danışıqlar gedir. Artıq bilirsiniz, Türkmən qazının Azərbaycana İran üzərindən yox, bu dəfə birbaşa ötürülməsinlə bağlı Azərbaycan üzərindən Türkiyəyə, daha doğrusu bu artıq bu realizə olunma mərhələsinə gəlib çatıbdır, razılıq var. Bütün bunlar yaxşı ümidlər yaradır və mən elə gəlir ki, bu Azərbaycanın uzunmüddətli məqsədləri üçün çox yaxşı proseslərdir. O zaman Azərbaycan bu prosesdə tələsməməlidir deyirsiniz. Tələsməlidir, əlbəttə ki. Əlbəttə şübhəsiz. Azərbaycan da tələsməlidir. Çünki sabah Rusiya-Ukrayna müharibəsinin taleyi dəyişərsə, ki çox böyük ehtimalla Rusiya hərb maşını irəliyə gedir, çox böyük qətiyyətlə, onda nə olacaqdır? Yəni, düşünün ki, Avropalıların və ya Amerikanın proqnozlaşdırdığı kimi olmadı. Çünki heç bir müharibənin sonunu əvvəlcədən təxmin etmək olmur. Və onda nə baş verəcəkdir? Bax, tamamilə proseslərin tərsi baş verəcəkdir. Aydındır. Efrimizin yekunlaşmasına son 6 dəqiqə qalıb. Vaxtımız az oldu deyə. İran məsələsi. Qısaca toxunmalı olay ki, İran məsələsində. Əslində, hər ikinizdən fərqli-fərqli dövrlərdə İran məsələsini müzakirə etmiş, hətta yeni dünya düzənində İran daxilində vəziyyətin dəyişəcəyinin siqnalları da səsləndirilmişdi. İndi prezident seçkiləri ilə bağlı biz o işartıları görürük. İkinci tura qaldı və bugün olunan informasiya ondan ibarətdir ki, parlamentin sədri, yəni namizədlərdən biri öz tərəfdarlarını Səid Cəlilə səs verməyə çağırıb. İndi ikinci turda ehtimal var mı? Ehtimal Səid Cəlilinin. Əslən, Azərbaycanlı. Yox, Səid Cəlilinin qalib gələcəyi ehtimalı əvvəlcədindən bəllidir və İran hökuməti bunu xüsusi olaraq bilir və bunun üzərində işləyib, xüsusilə seçki və dini komitə Səid Cəlilinin qalib gəlməsi üçün Azərbaycanlı Pezeşkiyanın niyə ehtiyac duyur? Məhsud Pezeşkiyan seçicilərin sayının artırılması, yəni seçkiyə gəlişin səviyyəsinin yüksəldilməsi istiqamətində bir cəhd idi. Nəticə bir var, 99% üzərində bir aktivdir. Amma ən aşağı 79-cu ildən ən aşağıdır. Amma hətta buna rəğmən belə yenə də. Amma Pezeşkiyanın seçkilərə qatılması orada yaşayan türklər, Azərbaycan türkləri üçün yeni bir nəfəs verdi. Elə 26-sı, səhv etməmsə, iyundakı son Təbrizdəki çıxışını Rəşid Behbudovun Azərbaycanın mahnısı ilə başlaması və bütün mitinq işləri yaşasın Azərbaycan və mən azərbaycanlıyam. Hətta ona açıq efirdə, canlı efirdə sual verdilər ki, siz pan-türkist kimi çıxış edirsiniz. Dedi, məni pan-türkist, hətta pan-türkistəmsə, məni bu şəkilə salan sizsiniz, sizin rejimdir. Məni bu şəkilə siz salmışsınız. Pezeşkiyan yeni bir dalğa verdi oyanış üçün, milli hərəkat üçün və o da fərqində idi ki, onun üçün də bir oyun qurulur ki, qalib gəlməməyi üçün ikinci tur məsələsində və birləşirlər, diqqət etsəniz, cəmi 1 milyon səs var idi aralarında, 10 milyonuna qədər o Pezeşkiyanın səsi idi, Cəlilin səsi də 9 milyon. Səhv etməmsə, 224 milyon, belə bir rəqəm idi, 1 milyon səs var. O birisinin, parlamentin sədrinin isə səsi 3 milyona yaxındır. Artıq nəticələri qabaqçından İran İnqilab Komitəsi işləyib ortada var. Amma Azərbaycanlılar üçün faydadır. Və yeri gəlmişkən Pezeşkiyan da, digərləri də, ümumiyyətlə güneydə yaşayanların hamısı kifayət qədər gözəl bilir. Heç bir zaman İran tarixində dini rəhbər Azərbaycanlı olanda prezident Azərbaycanlı olmuyor. Heç vaxt dini rəhbər Fars olanda prezident Fars olmuyor. Bu danışılmamış bir formadır. Xameyninin dövründə Azərbaycanlı prezidenti idi. Xameyninden sonra Rəfsəncani vilayəti Necdət
Əhməd Necat. Bəli, o və digərləri, Ruhani və s. Bunların dövründə isə dini rəhbər Xamneyi Azərbaycan Türküydü. Bu danışılmamış bir qanundu onlarda. Çünki Azərbaycan çoxluğunu bilirlər, Azərbaycan çoxluğunu tanıyırlar, Azərbaycan çoxluğunun üzərinə nə qədər getmiş olsalar da o qorxularından da, amma alt yapıda Azərbaycanlıların gücünü də bilirlər. Və bugün əgər bir prezidentliyə namizəd Təbrizdə bütün bu şüarları deyirsə, qorxmadan, çəkinmədən mövqə qoyursa, Milli Azadlıq Hərəkatının yeni dalğası başlayacaq. Maraqlı məqam ondan ibarətdir ki, Birləşmiş Ştatların keçmiş vitse prezidenti Mike Pence Azad İran 2024 forumunda açıqlamasında çıxış edərək bildirib ki, biz qısa bir müddətə İrana demokratiyanın gələcəyini artıq görə bilərik. Bunun işarətləri var. Tez olmayacaq, zaman-zaman olacaq. Düşünürsünüzmü elə bugünkü seçki, bu dövrdə keçirilən seçki artıq həmin işartının göstəricisidir? Heç bir şeyin göstəricisi deyil. İranda birincisi demokratiya ola bilməz. Çünki İran həyat tərzindən, İrandakı ictimai şuur, demokratiya demokratiyası olmur. İkincisi, bu teokratik rejim, hansı demokratiyadan söhbət gedə bilər? Amma yəni zaman-zaman artıq zaman-zaman verməyəcəklər. Çünki əgər demokratiya olarsa, o zaman İran İran olmayacaqdı. Demokratiya olacaqsa, o İranda böyük bir Azərbaycan olacaqdı, Bəlucistan olacaqdı, Kürdistan olacaqdı, ondan sonra da Ərəblərin öz dövləti olacaqdı, bir Sistan olacaqdır, bir nə bilim mən də Loristan olacaqdır. Bunlar hamısı fərqli millətlərdir. Farslar orada çox kiçik bir azlıqdır. Bu çox dərin mövzudur. Mən əvvəldən elə bilirdim ki, bu prosesdə, yəni Azərbaycanlılar üçün hakimiyyəti bir daha cəlb edici etmək, çünki bax görürsünüz, bu həm də sizin hakimiyyətinizdir. Az qaldı Azərbaycanlı qalib gəlsin, həmişə az qalacaq qalib gəlsin, heç vaxt da qalib gəlməyəcəkdir, məsələn, bir tərəf. İkincisi, kim bu tarixi bilirsə, kim Herodotu oxuyubsa, tarixdə bir Qamata üsyanı var. Qamatan yazılır, amma əslində Qamatadır Astiaqa qarşı. Astiaqa qarşı üsyanı edir Qamata, Əhməni hökümdarıdır və birdən-birə hakimiyyətə gəlir Kir. Kir kim idi? Mehdər idi. Həmən texnologiyanın tətbiq edirlər. Bugün artıq İran mətbuatı yazır ki, sən demə, Pezeşkiyaninin Amerika dərin dövlətinə əlaqəsi varmış. Birincisi, mənə elə gəlir ki, Pezeşkiyaninin o panturkist olması, hətta məni siz elədiniz filan-filan, bu icazəli cəsarətdir. Yəni, insanlar beziblər anda, bilirsinizmi? Yəni, mən bəzən əlaqə saxlayıram dostlarımızla filan. Deyirlər ki, 21-ci əsrdə heç gəz ideyaya görə, fərqli ideyalara görə başından olmaq istəmir. Başını qaldıran İran gilyotun maşını, başını atır, özəcək çox feodal üsullarla çox belə. Qəbullanır çıxardır. Feodal primitiv üsullarla çıxardır, meydana hamının qabağında sənə atır və insanlar da buna seyirçi olurlar. 21-ci əsrdə meydanda dar ağacı qurub insanı asmaq və bunu da alqışlatmaq ancaq bunu İran bacarar, ancaq bunu fars şovinizmi bacarır. Bunun başqa adı yoxdur. Ona görə də mümkün deyil orada Azərbaycanlının. Hələ mən fikirləşirəm ki, bəlkə ola bilsin ki, məsuliyyət azadan zərb edəcəklər Pezeşkiyanində ki, sən Amerika Birləşmiş Ştatlarına işləyir. Ola bilər o, xüsusilə yenə deyirəm, verdiyi mesajlara və çox böyük oyanış var. Biz bütün fürsətlərdən yeri gəlmişkən, mən həm də Güneylilər adından deyirəm, bütün fürsətlərdən yararlanmalıyıq. Zərrə qədər Pezeşkiyan Türk oyanışına, Azərbaycan, Güney Azərbaycan oyanışına zərrə qədər xidmət edə bilirsə, bir işartı, bir dəstək verə bilirsə, dəstəklənməlidir ki, o proses genişlənsin. Biz İranda milli kimliyin unudulması istiqamətində çox böyük mücadilələr verildi. Fars tərəfədə çox böyük mücadilələr verildi ki, milli kimlik sıradan çıxsın. Amma milli kimlik bugün prezident seçkiləri səviyyəsində dilə gətirilirsə, bu artıq zirvədir. Bəli, gündəmin əsas siyasi məsələlərin müzakirəsini apardıq. Bugünlük sizinlə sağollaşırıq, sabah 7 saatda qarşınızda olacaq. Görüşənə deyək.